İnsan tarixinin ən qədim yazılı izləri bizi birbaşa Mesopotamiyaya aparır. Çünki yazının, şəhər həyatının, astronomiyanın, hüququn, dövlət sisteminin və sivilizasiyanın təməlini atan ilk xalq məhz Şumerlər olmuşdur. Bu torpaqlarda min illər əvvəl gil alfabetlərə çox qəribə bir hekayə yazıldı. Elə bir hekayə ki, insanı hələ də düşündürür. Şumerlər göydən enən, qeyri-adi biliyə və gücə sahib varlıqlardan danışdı. Onlar bu varlıqları Anunnakilər adlandırdı. Yəni göydən gələn enlilər. Bu adın bir neçə mənası var. Anunun nəsli, göydən yerə enənlər, ilahi varlıqların ailəsi. Sadəcə adın özü belə mifdən çox bir nəsil, bir soy, bir sülalə kimi səslənir. Məhz buna görə Şumer mifi başqa xalqların mifindən fərqli görsənir. Niyə Şumer hekayəsi digərindən bu qədər fərqlidir? Səbəb budur. Şumer alfabetlərində Anunnakilər təkcə tanrı deyil, real fiziki varlıqlar kimi təsəvvür olunurdu. Bu mətnlərdə onların göydən enmə səhnələri var. Göy qapıları, uçan nəsnələr, səmanın gurultu ilə yarılması, parlaq libaslar və s. Yerə enərkən torpağın titrəməsi kimi ifadələr hər hansı bir poetik metaforaya deyil, sanki faktın qeydinə bənzəyir. Niyə Şumer hekayəsi digər hekayələrdən bu qədər fərqlidir? Səbəb budur. Şumer alfabetlərində Anunnakilər təkcə tanrı deyil, fiziki varlıqlar kimi təsəvvür olunur. Göy qapıları, uçan nəsnələr, səmanın gurultu ilə yarılması, parlaq libaslar, yenə irəlilərkən torpağın titrəməsi kimi ifadələr hər hansı poetik metaforaya deyil, sanki faktın qeydinə bənzəyir. Şumerlər bu təsvirləri o qədər sadə, o qədər adi dildə yazıblar ki, bunları oxuyan sanki bir müşahidəçinin gündəliyi ilə qarşılaşır. Elə bil onları mif yaratmır, gördüklərini yazırdılar. Mətndə Anunnakilər göydən enir, yer üzündə şəhərlər salır, insanlarla danışır, işlərə nəzarət edir, hətta bir-biri ilə mübahisə edirdi. Bu hekayələr Enuma Elish, Atrahasis, Enki, Ninhursak mətnlərində, həmçinin Gilgamış dastanının müxtəlif hissələrində açıq şəkildə bəyan olunub. Bütün bu mətnləri isə Aşurbanipalın kitabxanasından götürülmüş, gil alfabetlərdə qorunub saxlanılıb. Anunnaki hekayəsi min illərdir ki mövcuddur. Amma 20-ci əsrə qədər alimlər onu sadəcə mif kimi qiymətləndirdi. Ta ki arxeoloqlar Mesopotamiyanın altında qeyri-adi inkişaf səviyyəsinə malik şəhərləri aşkar edənə qədər. Eridu, Uruk, Nippur, Lagash, Ur. Bu şəhərlərin tikiliş forması, astronomik müşahidə qüllələri, su sistemləri, məbədlər və zikkuratlar aləmi bütün insanlığı heyrətləndirdi. Çünki bu şəhərlər ilk sivilizasiya təsəvvürünə uymurdu. Elə bil Sumerlər əvvəldən bilikli idi. Elə bil kimsə onları sıfırdan deyil, sıfırın üstündən başlatmışdı. Bu dövrdə alimlər Şumer mətnlərini yenidən oxumağa başladı və orada böyük bir sual gördülər. Onlar niyə belə yazdılar? Bizi tanrılar öyrət. İlahi müəllimlər göydən endi. Bilik göylərdən gəldi. Sanki Şumerlər özlərini başqa xalqın davamçısı kimi göstərmişdilər. Bu sualı sistemli araşdıran ilk insan Zəkariya Sitchin oldu. Zəkariya Sitchin Bakılı araşdırmaçının dünya miqyaslı nəzəriyyəsi. Sitchin başı doğumlu, Akkad Şumer dillərini dərindən bilən çox nadir tədqiqatçılardan biri idi. 1976-cı ildə yazdığı 12-ci plan kitabı bütün dünyada böyük səs saldı. O Şumer mətnlərini mif kimi deyil, informasiya daşıyan qədim sənətlər kimi oxudu. Sitchin deyirdi: əgər Şumerlər bu hekayələri mif kimi yazmamışdısa, deməli burada nəsə var. Eyni dövrdə Dankiyendə dünyanın müxtəlif nöqtələrindəki sirli tikililəri qədim kosmonavt nəzəriyyəsi ilə izah edirdi. Ancaq Sitchin bu fikri daha da təkmilləşdirərək mərkəzə çəkib dedi: bütün gizlini açar Mesopotamiyadadır. Çünki dünya miflərinin kökü Şumerlərə girib çıxır. Anunnaki nəzəriyyəsi elmi cəmiyyət tərəfindən birmənalar olaraq qəbul edilmir. Amma bir həqiqət var. Şumer mətnləri və arxeoloji tapıntılar qəribə dərəcədə realdır. Şumer mənbələrində günümüz texnologiyalara aid olan bəzi texnologiyalar təsvir olunur. Göydən enən varlıqlar haqqında dəqiq təsəvvür yaratmışlar. Niyə dünyanın müxtəlif qədim xalqlarının hekayələri bir-birinə bu qədər oxşuyur? Bu sualların cavabı hələ də tapılmayıb. İnsanın yaranışı ilə bağlı min illərdir danışılan çoxlu hekayələr var. Müxtəlif dinlər, müxtəlif mifologiyalar, müxtəlif fəlsəfi sistemlər eyni sualın ətrafında fırlanır. Biz hardan gəlmişik? Amma bütün bu hekayələrin içində ən qədimi, ən detallısı və bəlkə də ən qəribəsi məhz Şumer mətnlərdir. Çünki Şumerlər insanın yaranmasını sadəcə poetik mif kimi deyil, sanki bir laboratoriya prosesinin protokolu kimi təsvir etmişlər. Bu mətnləri oxuyanda insanın ağlında istər-istəməz bu sual yaranır. Bunu yazan xalq nəyi görmüşdü ki, yaradılışı bu qədər elmi dildə yazmışdı? Bu mövzunun mərkəzində duran mətnlərdən biri Atrahasis eposudur. Təxminən 4000 il əvvələ dayanır. Hekayə belə başlayır. Tanrılar yerə endilər. Onlar mədənlər qazır, kanallar çəkir, torpağı işləyir. Ağır fiziki iş görürdülər. Zaman keçdikcə tanrılar yorulmağa başladı. Mətn belə deyir: tanrılar bir nöqtədən sonra üsyan etdilər. Bu üsyanı yatırmaq üçün böyük tanrılar Anlu və Enlil qərara gəldilər ki, bir çıxış yolu tapmalıdır. Məhz bu anda səhnəyə başqa bir tanrı çıxır. Enki. Şumer mətnlərində Enki həm müdürlük tanrısı, həm də insanı qoruyan,
İnsan tərəfdarı varlıq kimi göstərilir. Enki belə bir təklif verir. Gəlin bizim yerimizə işləyə bilən bir varlıq yaradaq. Bundan sonra mətnlərdə yaradılış prosesi addım-addım sanki texniki bir prosedurdur kimi təsvir olunur. Bu addımlar qəribə dərəcədə müasir səslənir. Cil gətirilir. Həyat mahiyyəti əlavə olunur. Tanrı qanunundan bir damla qarışığa qatılır. Ninhursag adlı ilahi ana fiqur bu qarışığı formalaşdırır. Varlıq bir növ doğuş evində formalaşır və nəhayət bu varlıq ilk dəfə nəfəs almağa başlayır. Bu cümlələri oxuyanda sanki hansısa qədim bir laboratoriyanın hesabatını oxuyursan. Mətnlərdə qan, mahiyyət, ölçü, qarışdırma, formalaşdırma otağı, doğuş evi, qəlb kimi sözlər böyük yer alır. Arxeoloqlar bunu klassik mifologiya dili kimi izah etməyə çalışsa da, mətnin tonu çox vaxt bir texniki prosesin qeydinə bənzəyir. Burada ən vacib anlayışlardan biri Lulu Amelus sözüdür. Bu ifadə qarışıq insan hibrid canlı deməkdir. Yəni Şumerlər açıq şəkildə deyirlər ki, insan təmiz tanrı deyil, amma təmiz yer canlısı da deyil. O hər iki tərəfin qarışığıdır. Anunnakilərin üsyankar olması, qızı həris olması, hakimiyyət uğrunda mübarizələr. Sizcə bu insanoğlunun irqində deyilmi? Başqa sözlə, insan həm yer məhsuludur, həm də göyə toxunur. Məhz bu inancında dinlərin və metafizikanın da əsasına dayanan əsas gərginliklərdir. Şumer mifologiyasına görə Enki təkcə insan növünü yaratmır. Mətnlərdə daha fərdi bir hekayə var. Enki xüsusi bir insan yaradır. Ən uğurlu, ən mükəmməl nümunə. Onun adı Adapa qoyur. Adapa bu monoteist dinlərin müqəddəs kitablarında adı keçən Adəm sözünə çox bənzəyir, deyilmi? Bəlkə də bütün dinlərin kökü Şumerlərdir. Mənbələrdə qeyd olunur ki, Anunnakilər belə deyirdi. Biz insanları öz genimizdən yaratdıq. Onu öz həyatımızdan verdik. Sizcə bu qıranda yaradılış Tanrının dili ilə verilən suya bənzəmirmi? Monoteist dinlərin belə aşıladığı miflərin orijinal versiyası Şumer mətnlərində rast gəldik. İnsanların torpaqdan yaranması, onun tanrı zərrəsi olması, ona qulluq üçün yaradılması, Nuh tufanı, ilk insan adının Adəm olması, Adəmin cəzalanması, Şumer mətnləri ilə inanılmaz oxşarlıq təşkil edir. Sadəcə bir qul, işçi və ya eksperiment deyil. Şumer mətnlərində deyilir ki, Enkinin oğlu, Enki onu öz oğlu kimi sevir. Ona öz biliklərini öyrədir. Bu Quranda keçən Bəqərə surəsinin 31-ci ayətinə çox bənzəyir. Ona sirlər açıqlayır. Yəni bu sadəcə biologiyanın hekayəsi deyil. Burada artıq inancın, mənəviyyatın, müəllim-şagird, ata-oğul münasibətinin ilk kodları görünür. Enki Adapaya, göylərlə yer arasında nizamı, tanrıların qanunları, gündəlik həyatın qaydaları, bilik və hikmət əsasları öyrədir. Adapa sözün əsl mənasında bilən insan, o aydınmış şuur obrazıdır. Və indi gəlin bütün bu cümləni birlikdə düşünək. İlk insanı Enki yaratdı. Adını Adapa qoydu. Onu öz oğlu kimi sevdi və bütün bilikləri ona öyrətdi. Bu hekayə sizə tanış gəlmirmi? Əgər siz Quranı, Tövratı, İncili oxumusunuzsa, bu motivin başqa bir versiyasında mütləq görmüşsünüz. Orada Allah Adəmi yaradır. Ona nəfəs verir. Onu xüsusi seçir. Ona bütün isimləri öyrədir və mələklərə Adəmə səcdə edin deyə deyilir. Adəm bildiyi biliklərdən mələklərdən belə fərqlənir. Şumer adapası ilə İbrahimi dinlərdəki Adəm arasında adına fanatik oxşarlığı, ilk insan olması, bilik öyrədilən seçilmiş varlıq olması, gizli biliklərə çıxış olması, Tanrı tərəfindən xüsusi sevgi və diqqət görməsi kimi çox güclü paralellər var. Əlbəttə elm deyir. Bu birbaşa kopya deyil. Mədəni qatların, miflərin, dillərin içindən süzülüb gələn orta bir motivdir. Amma fakt budur ki, ən qədim yazılı versiya Şumerlərdir. Bütün dinlərin kökü Şumerlərdir. Buradan çox önəmli sual ortaya çıxır. Bəlkə də bizim dinlərdə tanıdığımız yaradılış hekayələri daha qədim mətnlərin transformasiya olmuş versiyalardır. Bəlkə Adəm hekayəsinin kökü Adapa mifinə qədər gedib çıxır və daha dərinə getsək, bəlkə inancın öz kökü də məhz bu yaradılışın hekayəsidir. İnsan özünə baxır, sual verir. Mən kiməm? Niyə varam? Şumer cavab verir. Şumer cavab verir. Sən tanrıların qarışığından yaranan Lulu Amelusan. İbrahimi dinlərdə isə cavab çox sadədir. İbrahimi dinlərdə isə cavab çox sadədir. Sən torpaqdan yaradılmış, ilahi ruh üfürülmüş Adəmin övladısan. Hər iki halda ortaq məna eynidir. Sən təsadüfi deyilsən. Sənə kimsə bilik verdi. Sənə kimsə isimləri, yəni dünya kodlarını öyrətdi və məhz inanc buradan doğmağa başladı. Sitcinin genetik müdaxilə fikri. Şumerlərin qan, mahiyyət, qarşıdurma, tanrı qanının damlası kimi istifadə etdiyi terminlər genetik müdaxilə ideyasına çox bənzəyir. Onun nəzəriyyəsinə görə yer üzündə o vaxtda primitiv hominin növləri vardı. Məsələn, Homo erectus. Anunnaki bu primitiv növün geninə öz genlərində müəyyən elementlər əlavə elədilər və nəticədə yeni insan növü yarandı. Homo sapiens, yəni biz, nə tam heyvanıq, nə də tam tanrı. O laboratoriyada yüksəldilmiş canlıdır. Maraqlısı odur ki, müasir elmdə tam məlum olmasa, oxşar bir problem var. Elm göstərir ki, insan beyninin 200-250 min il əvvəl birdən-birə böyüməsi, nitq qabiliyyətinin yaranması, abstrakt düşüncənin inkişafı bir növ sıçrayış kimi baş verir. Niyə? Bu günə qədər tam izah yoxdur. Niyə insan birdən dil yaradır? Niyə birdən simulik düşüncə ortaya çıxır? Niyə sümüklərdə kəllə quruluşunda müəyyən mutasiyalar biraz deyil, tədricən deyil, ani sıçrayış ilə qəfildən olur? Sitchin deyir, bu sıçrayışın arxasında mütləq Anunnakilər var. Anunnakilər genetik müdaxiləsi. Elm bunu təsdiqləmir.
Amma bu sualların hamısına da tam məntiqli cavab verə bilmir. Ona görə bu nəzəriyyə bir ehtimal olaraq masadan tam qalxmır. Atra-Hasis eposunda insan yaradılışından sonra başqa bir mərhələ başlayır. İnsan çoxalır, şuur artır, səs-küy salır. Tanrılar xüsusilə eyni il bu vəziyyətdən narahat olur. Mətnlərdə eyni il belə deyir: İnsan çoxaldı, səs-küy göylərə qalx. Mətnlərdə eyni il belə deyir: İnsan çoxaldı, səs-küy göylərə qalx. Artıq dözə bilmərəm. Burdan sonra tanrıların insanı məhv eləmək, boğmaq, yox etmək planları başlayır. Bu xətt sonradan Tövratda və Quranda oxuduğumuz Nuh tufanı hekayəsini anladır. Burada maraqlı detal var. Şumer mətnlərində Enki insanı qoruyan tanrı rolundadır. O tanrıların qətliliyi qərarının qarşısını müəyyən qədər alır. Bəzilərini xəbərdar edir, qurtulma planı verir. İbrahimi dinlərdə bu motivə bənzər motivlər var. İnsanın günahı, tufan, seçilmiş bir şəxsin qorunması, fərqləri də çoxdur əlbət. Amma əsas skelet, struktur oxşardır. Enkinin insanlara kömək eləməsi, tanrının Nuha gəmi düzəltmədə kömək eləməsi ilə oxşardır. Niyə insan yaradılışı, üsyanı, tanrılarla gərginlik, sonra tufan və yenilmə hekayəsi bu qədər mədəniyyətdə təkrarlanır? Şumer mətnlərində insan yaranışı ən az 4 mərhələdə qeyd olunur. Tanrıların yorulması və alternativ axtarış, yəni ağır iş görəcək başqa canlı axtarışı, laboratoriya və ya xüsusi məkanda qarışığın hazırlanması, gil, tanrı qanı, həyat mahiyyəti, genetik və ya ruhani qatğı, tanrıdan insana keçən mahiyyət. Bunu kimisə ruh, kimisi DNT, kimisi ilahi şuur adlandırır. Yəni növün yaranması və çoxalması. İnsan artıq sadə bioloji varlıq deyil, şuur daşıyıcısıdır. Burada həm elmi suallar, genetika, təkamül, antropologiya, həm də inanc sualları yaranır. Əgər doğrudan da insan göydən gələnlərin müdaxiləsi ilə yaranıbsa, biz onların övladları mıyıq? Əgər ilahi bir şuur bizə istinlər öyrədibsə, bizim bütün mədəniyyətimiz, elmimiz, fəlsəfi görüşlərimiz o ilk təlimin davamıdırmı? İnanc, dua, ibadət, bunlar sadəcə psixoloji mexanizmlərdir, yoxsa genimizə yazılmış ilk müəllimə nostaljidir? Gəlin indi həm mif, həm də inanc baxımından bu suallara baxaq. Elmi adamlar deyirlər ki, bu sadəcə mifdir, heç bir konkret sübut yoxdur. Amma problemlər elə burada yaranır. Şumerə niyə bu yaradılışı bu qədər texniki dildə yazdılar? Niyə bu mətnlərdə doğuş evi, qarışdırma otağı, tanrının mahiyyəti və qan damlası kimi detallar var? Niyə dünyanın başqa mədəniyyətlərində yaranış göydən yerə enən varlıqlara bağlanır? Niyə insanın genetik tarixində ani sıçrayışlar görünür? Niyə Adapa ilə Adəm hekayələri struktur olaraq bu qədər oxşardır? Bu sualların cavabları elmdə yoxdur. Elm bunlara konkret cavab verə bilmir, amma rədd edilir. İndiyə qədər danışdıqlarımız bizi çox vacib bir nöqtəyə gətirdi. Nəyə görə dünyanın müxtəlif yerlərindən olan qədim xalqların hekayələri Şumerlərdə bu qədər oxşardı? Bu suallar təsadüfi deyil. Çünki əgər bu oxşarlıq bir-iki mədəniyyət arasında olsaydı, bunu şans, təsadüf, kollektiv təxəyyül, eyni psixoloji tendensiyalarda izah eləmək olardı. Amma məsələ ondadır ki, 5 qitədə, onlarla xalqda, min illərlə və minlərlə kilometr məsafə ilə ayrılmış mədəniyyətlərdə eyni motivlər, eyni tanrı obrazları, eyni göydən enən varlıqların hekayəsi var. Bura qədər olan suallar bizi daha vacib bir istiqamət aparır. Əgər bütün hekayələr bir kökdən gəlirsə, o zaman real fiziki sübutlar nə deyir? Arxeologiya bu mövzuda bizə nə göstərir? Gördüyümüz kimi Anunnaki hekayəsi nə sadəcə uydurma mifdir, nə də tam şəkildə qəbul ediləcək elmi fakt. Bu mövzu bəşər tarixinin ən qədim, ən fundamental, ən rahat, ən narahat edən suallarından birinə toxunur. Biz kimik? Biz hardan gəlmişik? Bizi kim yaratdı? Bizim tanrı dediyimiz varlıq əslində onlar Anunnakidirmi? Şumer mətnləri deyir ki, biz tanrıların yaratdığı bir qarışıq növük. Elm deyir ki, biz milyon illər təkamül nəticəsiyik. Arxeologiya isə min illər əvvəl bilinməyən bir böyük sıçrayış oldu. Mifologiyanın dediyi isə sadə, göydən enənlər bizə bilik gətirdi. Genetika isə insan beyninin niyə birdən-birə inkişaf etdiyini bilmir. Həqiqət hardadır? Bəlkə də heç birində deyil. Bəlkə də hər birində bir parça var. Amma mənim fikrimə görə həqiqət bütün bu böyük puzzle-ın kiçik bir hissəsidir. Nə üçün Sitchin haqlı deyil? Sitchinin iddialarının hamısı doğru ola bilməz. Çünki Nibiru kimi planet astronomiya tərəfindən təsdiqlənməyib. Genetik müdaxilə barədə fiziki sübut yoxdur. Bəzi tərcümələr səhvdir. Bunu astronomlar da açıq deyir. Bunlar nəzəriyyənin zəif tərəfləridir. Amma niyə biz Sitchini tam inkar edə bilmirik? Çünki bu o qədər fakt, bu qədər oxşarlıq, bu qədər açıq-aşkar sual heç bir təsadüf ola bilməz. Niyə Şumerə yaradıcılığı texniki dildə yazdı? Niyə dünyanın dörd bir tərəfində olan xalqlar göydən gələnlərdən danışır? Niyə insan qəfil inkişaf etdi? 12 min il əvvəl göbəlki tutdu. Sanki hazır mühəndislər tərəfindən tikilir. Bal-bey bloklar, nazla xətlər. Niyə qədim mədəniyyətlər eyni hissələrdir? Misir piramidalar. Bu suallar heç bir cavab vermir. Bu suallar gedib samaya baxanda insanı sarsıldır. Bizi elə bir nöqtəyə gətirir ki, nə
verim tam cavab verir. Biz hardan gəlib hara gedirik? Niyə varıq? Bu sualların kökü Şumer mətnlərində gizlidir. Anunnaki bizi yaratmış ola bilər, heç yaratmamış da ola bilər. Amma bir həqiqət var. Onlar 1000 il əvvəl bu sualı qaldırdılar və biz bu gün də həmçinin sualın içindəyik. Bəzən cavabsız qalan suallar bizi daha irəli aparır, daha inkişaf elətdirir. Bəzən miflər tarixin unudulmuş qapısı olur. Anunnaki bəlkə də həqiqət, bəlkə də əfsanə. Amma şübhəsiz ki, onların qoyduğu suallar bizi hələ də göyə baxmağa məcbur edir və bəlkə də həqiqət o göylərdə gizlidir.